Hər vaxtınız xeyir olsun. İstəyirəm söhbətimi bir atalar misalı ilə açım. Deyir, fərə göz eləməsə xoruz banlamaz. Buradan fikrimi TikTok'un müdürünə çatdırmaq istəyirəm. Siz bilirsiniz ki, mən TikTok səhifəm var, yəni TikTok edəm. Amma mənim TikTok'um tez-tez blok olur. Hansı ki, pis-pis şeylər paylaşmadığım halda TikTok'um deməli blok olur, səviyyəsi aşağı düşür. Buradan sözüm sizədir. TikTok'un müdürünə, siz bilirsinizmi ki, sizin TikTok'unuzun səviyyəsi artıq dünyada ölü dəniz səviyyəsindən aşağı düşür. Niyə mənim TikTok'um tez-tez blok olunmalıdır? Bəlkə pis-pis şeyləri paylaşıram, bəlkə belə ağlıma gələnləri paylaşıram, bəlkə lütləşmələri, bəlkə cütləşmələri paylaşıram, bunu deyərsiniz də, cavab verin də sualıma. Qəşəy-qəşəy dublajlar eləyirəm, elə paylaşan kimi zırt parmağıdır. Videolarım kəşfiyyətdən başqa hər yerə düşür. O günü canlının qabağında oturmuşam, kəşfiyyətə düşməyi gözləmişəm, yuxarı aparıb yatmışam canlının qabağında. Belə şeylərə fikir verin, olmaz axı belə. Olmaz, qətiyyən. Yox, bilmirəm neçə xoruzdur. Şəkillərimi bağlayıblar, verinlər, cavan uşaqlar. Bax, belə etiraz ediblər. Tutmuşuq. Yox, bilirsiniz, çoxlu xoruzlar var idi. Hamısını belə də mənim şəkillərimi bağlayıblar. Bir ikisi tutmuşuq, qalanı tutamamışıq. O da göstəriş vermişəm ki, harada var, tutun gətirin. Deməli, yayılıblar şəhərə də çoxdurlar. Bütün hamısında belində mənim şəkillərim. Bax, belə biyabırçılıq. Bütün fərələri bıraxmışıq şəhərə ki, bəlkə xoruzlar hamısı görüb yaxın gələrlər, bax belə. Çünki başqa çıxış yolumuz yox idi. Başqa bilmədik nə edək. Xoruz dər, dili yox, dini yox. Şəkilin belində elə gedirlər güllə kimi. Fövqələdə vəziyyət elan eləmişik ki, xoruzlar dərhal tutulmalıdırlar. Görək, yox, şikayət eləməyəcəm, xoruzdur, nə şikayət eləyəcəm ki.